Daşınmaz əmlakın qeydiyyatı ilə bağlı göstərilən xidmətlərdə keyfiyyətcə yeni mərhələyə başlanılır. Məqsəd yaxın günlərdə daşınmaz əmlakın qeydiyyatı ilə bağlı alınan yeni xüsusi nəqliyyat vasitələri ilə Bakıda və Respublikanın regionlarında yaşayan vətəndaşlara müasir üsullarla səyyar şəkildə xidmət göstərilməsindən ibarətdir. Yeni xüsusi nəqliyyat vasitələri ilə qeydiyyat xidmətlərini vətəndaşların ünvanına rahat və innovativ üsulla çatdırmaq, bu xidmətlərin vətəndaşlar üçün əlçatanlığını təmin etmək mümkün olacaq. Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin rəisi Məhəmməd İmanovun bildirdiyinə görə, yeni nəqliyyat vasitələri xidmətlərin göstərilməsi üçün tələb olunan bütün standartlara cavab verir. Onlar müasir informasiya kommunikasiya sistemi və yeni avadanlıqlarla təchiz edilib. Nəqliyyat vasitələrinin sayının artırılması nəzərdə tutulur. Bu avtomobillər daşınmaz əmlakın qeydiyyatı prosesində texniki məsələlərin, daşınmaz əmlaklara yerində baxışın, mühəndis çölöşmə işlərinin həyata keçirilməsinə və eyni zamanda çölöşmə işlərinin daha çevik, daha tez vaxta qənaət edilməklə aparılmasına xidmət edəcəkdir. Yerlərdə göstərilən xidmətlər Bakı və regionlarda yaşayan vətəndaşların eyni zamanda coğrafi və digər səbəblərdən hərəkət çətinliyi olan insanların ünvanına çatdırılması və mərkəzə gəlmədən xidmətdən faydalanmasını gətirib çıxaracaq. Martın 3-dən etibarən isə onlayn xidmətinin tətbiqinə başlanılıb. Belə ki, artıq vətəndaşlar daşınmaz əmlakın yüklüyünə dair arayışları, yəni forma bir sənədini almaq üçün notariuslarda onlayn şəkildə əldə edirlər. Aytən Dilmanqızı, Namiq Abdullayev, Bəyis. Sevgi olan yerdə necə ki samanlıq seyran olur, istedad və istedadın hökm etdiyi istəyin olduğu yerdə də bütün yer kürəsi əlində qələm olan məktəbli üçün bir tablodur. Sumqayıtlı məktəblilər asfalt üzərində elə gözəl rəsimlər çəkib ki, bizə baxıb heyran olmağı qalır. Asfalt üzərində qala, çiyini silahlı əskər və başı üzərində dalğalanan üç rəngli bayraq, əl-ələ tutub üzü günəşi gedən iki körpə. Sumqayıtlı şagirdlərin beyninin təxəyyülü və ürəklərinin barmaqlarına çəkdirdiyidir bunlar. Azərbaycan əskərini necə görmək istəyirsən ümumiyyətlə? İgid, mərd oğullar, heç vaxt müharibədən çəkinməsinlər. Qarabağda, Laçında, Şuşada dalğalanmağını istəyərdim, Xocavənddə, Xocalıda. Azad, sərbəst, rahat, firavan bir uşaqlıq illərini yaşayır bu uşaqlar. Amma yaxın keçmişimizdə olanları da unutmurlar. Yaşıtlarına çəkdirilən acıları, dağıdılan elləri də yaddaşlarında yaşatmağı borç bilir və gələcək hədəflərinin ünvanını dəqiq söyləyirlər. Biz bu dəqiqə çalışırıq ki, bizim erməni işğalı altında qalan torpaqlarımızı şagirdlərə daha yüksək ruhla öyrədə izah edək ki, yəni biz bir qarış torpağımızı da ermənilərə verməyəcəyik. Maraqlı və duyğulu hisslərdən biri də asfalt üzərində çəkilən rəsimlərin əksəriyyətində müharibəni xatırladan elementlərin olmasıdır ki, bunu isə müharibə görməmiş uşaqların düzgün tərbiyə olunduğunun göstəricisi saymaq olar. Sumqayıtda hərbi vətənpərvərlik mövzu aktual olaraq qalıb. Bu bir prioritet kimi bu tərbiyə qəbul olunur. Bütün Azərbaycanda da belədir. Biz də buna üstünlük veririk. Xatırladaq ki, asfalt üzərində çəkilən 100-dən artıq rəsmin ən yaxşıları seçilərək mükafatlandırıldı. 2 saylı məktəbin şagirdləri 1-ci yer, 11 saylı məktəb 2-ci yer, 3-cü yerin sahibi isə 3 saylı məktəbin şagirdləri oldular və qələbə sevincinin dadını çıxardılar. Asfaltı al-əlvan dünyaları ilə bəzəyənlərin hər birinə pay düşdü bu sevincdən. Bətürə Nəbiyeva, Vüqar Məmmədov, Space.
Azərbaycanda ilk dəfə olaraq qəbul edilən miqrasiya məcəlləsi qonşu ölkələrlə müqayisədə bir ilkdir. Elə bu məcəllədəki yeniliklərə görə ölkəmizdə yaşamaq istəyən əcnəbilər öz hüquq və vəzifələrini bilməklə yanaşı, mütləq şəkildə Azərbaycan dilini də bilməlidirlər. Ətraflı əməkdaşımız Aynurə Vəliqızının hazırladığı süjeti izləyək. Miqrasiya məcəlləsində hüquq normaları vahid sənəddə cəmlənib. Məcəllədə əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin olduğu yer üzrə qeydiyyatı, ölkə ərazisində yaşamalarının əsasları və müddətləri, eləcə də nəzərdə tutulmuş normaların tətbiqi sadələşdirilib. Əlaqə saxladığımız, tanıdığımız, bildiyimiz dövlətlərin heç birində belə bir məcəllənin olması barədə bizdə məlumat yoxdur. Yəni, ona görə də biz belə hesab edirik ki, bu məcəllə ilk olaraq bizim Respublikamızda qəbul olmuşdur və bütün bu məcəllədən xəbəri olan dövlətlərin nümayəndələri artıq bizim bu məcəllə ilə maraqlanmağa başlayırlar və bu məcəllədən istifadə etmək fikrinə düşürlər. Ölkəmizdə daimi yaşamaq istəyən əcnəbilər, məlumatınız olsun ki, siz öz hüquq və vəzifələrinizi bilməklə yanaşı, həm də mütləq şəkildə Azərbaycan dilini bilməlisiniz. Əcnəbilər öz hüquq vəzifələrini bilmirsə və Azərbaycan dilini bilmirsə, onlara ölkəmizin arasında daimi yaşamaq hüququ verilmir. Bu da Dövlət Miqrasiya Xidmətinin nəzdində yaradılan xüsusi komissiya vasitəsilə yoxlanılır onların bilikləri. Belə ki, həmin komissiyanın tərkibində Ədliyyə Nazirliyinin, Təhsil Nazirliyinin əməkdaşları da iştirak edirlər və onlar müvafiq balı topladıqdan sonra, dil bilikləri ilə bağlı, hüquq vəzifələrinin bilikləri ilə bağlı müvafiq balı topladıqdan sonra onlara daimi yaşamaq icazəsi verilir. Əvvəlki qaydalardan fərqli olaraq, indi ölkəmizdə sahibkarlıqla məşğul olmaq istəyən əcnəbilər bilməlidirlər ki, işə götürdükləri şəxslərin 80%-ni azərbaycanlılar təşkil etməlidir. Sahibkarlıq fəaliyyətlə məşğul olan şəxslər bu halda onların müvəqqəti yaşamaq icazəsi verilir ki, onlar 5 nəfər ilə tam iş vaxtı şəraitində və 10 nəfər ilə natamam iş vaxtı şəraitində əmək müqaviləsi bağlamaqla faktik olaraq fəaliyyət göstərmiş olsunlar. Və bu zaman orada çalışan şəxslərin azı 80%-nin Azərbaycan Respublikasının vətəndaşı olması tələb olunur. Qeyd edək ki, Miqrasiya Məcəlləsi haqqında bütün yeniliklərlə xidmətin saytında tanış olmaq olar. Aynurə Vəliqızı, Vüqar Məmmədov, Space.